Elə taksidən düşmüşdüm, gördüm butulkanı vurub, vurdu başına Asif Həsənlinin. Sonra Rizvan Məmmədovdan vurdu. Xəbər verdiyimiz kimi bir neçə gün öncə Cəlilabad rayon polis idarəsinin istintaq şöbəsinin rəisi Eldar Məmmədov, Region Səs qəzetinin baş redaktoru, Azərbaycan Yazıçılar Birliyinin üzvü Asif Həsənlinin başına içki şüşəsi ilə zərbə endirərək ağır xəsarət yetirmişdi. Zərər çəkən hal-hazırda Bakıdakı xəstəxanalardan birinə yerləşdirilib və müalicəsi davam edir. Kanal 13-ün müxbiri Teymur Kərimov xəstəxanada olub, Asif Həsənli və qardaşı Məhəmməd Həsənovla görüşərək hadisənin təfərrüatlarını öyrənib. Mənə xəbər çatdırdılar ki, Kral İstirahət Mərkəzində qardaşın polis işçilərinə spor eləyir, nəmli eləyir. Mən də taksiyə mindim, çıxdım, getdim ora. Gördüm, elə çatanda gördüm, polis işçi Eldar Məmmədov, İstintaq şöbəsinin rəisidir. Elə taksidən düşmüşdüm, gördüm, butulkanı vurub, vurdu başına Asif Həsənlinin. Sonra Rizvan Məmmədovdan vurdu. Siz həmin vaxt gördünüz də bunları? Mən gördüm. Bəlkə çatacaqdan ki, Asif Həsənlinin qanıza bitirmiş olmuş. Sonra bunlar da bir başına yığınılan o dəstə onları çarptılar. Səbəb nə göstərilir? Nə səbəbə göstərdilər? Bu, mən öyrəndim orada, orada söz-söhbət olur. Oğurluq məqsədi ilə Eldar Məmmədov Asif Həsənli çağırdırdı. Orada Röyşan var, onların dükkanından oğurluq olunmuşdu. O məqsəddən vurmuşdular. Tibbi yardım, ilk tibbi yardım harada göstərdi, sonra harada davam edir. Orada bir skor pamuşa zəng eləmişdilər, sağ olsun o bir nəfər. Belə skor pamuşunu köməkdən çatdırdı mərkəzi xəstəxanaya, amma xəstəxanada çox bizə biz baxdılar. Cəlilabadın mərkəzi xəstəxanası? Cəlilabadın, bəli. Daha sonra götürdünüz, skor vermədilər təcili yardım Bakıya göndərməyə. Orada yaxşı baxmadılar, nə skor verdilər bizə, heç bir şey zəng elədik. Heç bir nəfər cavab vermədi. Biz də məcbur qaldıq, səhər-səhər öz maşınımızdan çıxdıq Bakıya. Gətirdiniz, harada yerləşdirdiniz? Biz Bakıda başqa xəstəxana yox, yerin demirik ki, yəni çox təzyiqlər olur. Bəs bundan öncəki xəstəxana yerləşdirmişsiniz, bildirdiniz ki, orada nə kimi təzyiqlər oldu, orada niyə çıxartdılar? Orada da nəsə... Valla mən özüm dəlmiş vaxtıyam, heç bilmirəm nə danışıram, mən bilmirəm hara müraciət edəyək, kimlər tərəfindən kömək istəyək, heç mən özüm də bilmirəm. Eldar Məmmədovdan nə desin, özüm olur. Yəni onun uzantıları Bakıya qədər də gəlir çıxıb da deyirsiniz? Bəli, onun qolbudağı böyüdür, o nə desin eləyə bilər. Hətta xəstəxana, nervoloji xəstəxana da təzyiq edib eşitdiyimizə görə. Bəli, bəli. Və siz oradan çıxardıblar? Birinci xəstəxanaya getdik, orada bizi qəbul eləmədilər. Bildik ki, Eldar Məmmədov